ki, bir neçə gündür başlayıb və artıq Afqan Muxtarlı 6 il həbs və Fransada yaşayan blogerin kürəkəri baltası həbsə aparılıb. Siz də bununla nə mesaj vermək istəyirlər ictimaiyyətə? Çox təəssüflər olsun ki, Azərbaycanda siyasi məhbus məsələsi həllini tapmadı. Tapması da bu hakimiyyətin dövründə mümkün deyil. Çünki hakimiyyətdə olanların əksəriyyəti kommunist düşüncəli insanlardır. Yəni, əsasən təsir gücünə malik qərar verir, qərarların verilməsində iştirak edən şəxslərin əksəriyyəti kommunist düşüncəsində olan insanlardır. Onlar da yeni dünya görüşü, yeni idarəçilik metodunu tətbiq edə bilmirlər. Əsasən onların əllərində tutduqları və istinad elədikləri zorakılıqdır. Bundan da geninə boluna istifadə edirlər. Bugün nəinki blogerə, nəinki belə deyək ki, hansısa ayrı-ayrı jurnalistə, ümumilikdə mətbuata baskılar var, cəmiyyətin özünə baskılar var. Bugün siz gedin, sorğu aparın, hər hansı bir mövzu ətrafında insanlar belə deyək ki, mikrofondan qorxurlar, insanlar öz fikirlərini açıq şəkildə ifadə eləməyə çəkinirlər və hətta bu qorxu dərəcədə onları üstələyir ki, onlar hakimiyyəti, ölkənin birinci şəxsini yalandan tərifləməyə də gedirlər. Bu nəyi deyir? Bu onu göstərir ki, Azərbaycanda çox ciddi qorxu xofu var, Azərbaycanda çox ciddi insanların həyatına təhlükə qalır. Siz təsəvvür edin, ölkənin sabitliyində bilavəsitə rol oynamaq, insanların, vətəndaşların hüquqlarının qorunmasında bilavəsitə məsuliyyət daşıyan hüquq mühafizə orqanları bugün vətəndaşların özü üçün təhlükəyə çevrilibdir. Biz bunu belə də ki, MT-nin simasında gördük. Biz bunu digər qurumlarda da gördük. Bundan qabaq Qara Kəmər əməliyyatı oldu, ya xatırlayırsınızsa, Daxili İşlər Nazirinin ən yüksək rütbəli şəxsləri hansı quldurluq əməllərlə məşğul oldu, bizə çıxdı. Doğrudur, müəyyən islahatlar gedir, müəyyən təmizləmələr aparılır. Qanunları və öz şəxsi mənafelərini ağına bozuna baxmadan təmin edən bəzi yüksək rütbəli məmurlar tutuqları vəzifədən kənarlaşdırırlar, müəyyən cəzə tədbirləri həyata keçirilir, müəyyən islahatlar gedir. Amma bunlar yetərli deyil və bunlar çox rəngdir. Hətta bunun gedişini belə, o qədər rəng gedir ki, bunu biz görə də bilmirik. Fredom Hansen hesablamalarına görə Azərbaycan azad olmayan ölkələr siyasında ilk sıralardan birini tutar. Buna münasibətiniz necədir? Çox təəssüflər olsun ki, təkcə bu hesabatlarda deyil, nüfuzlu beynəlxalq təşkilatların hesabatlarında Azərbaycan həmişə sonuncu yerləri tutubdur. Bu, ölkəmizin nüfuzuna çox ciddi zərər vuran halda. Və çox təəssüflər olsun ki, Zaqafqaziyada, yəni Cənubi Qafqaz ölkələri arasında Azərbaycan bu mövqeyini, yəni dırnaq arasında bu mövqeyini qoruyub saxlamaqdadır. Siz təsəvvür edin, qonşumuz Gürcüstan, hətta Ermənistanın özü də qismən azad olan ölkələr siyasındadır. Lakin Azərbaycan uzun illərdir azad olmayan ölkələr siyasında davam edir ki, bu da təbii ki, normal qarşılana bilməz. Doğrudur, hakimiyyət həmişə beynəlxalq nüfuzlu təşkilatların hesabatlarını, rəylərini süngü ilə qarşılayır və bunları qəbul etmir. Lakin bu inkarçılıq heç də doğru yanaşma deyil. Əksinə, harada müəyyən problemlər varsa, harada əksiklər varsa, harada qüsurlar varsa, onu düzəltmək daha yaxşı olardı. Doğrudur, mən bu Freedom House-un hesabatını ideal hesabat hesab eləmirəm. Burada da müəyyən yanaşmalarda qeyri-obyektivlik var. Tutaq ki, Dağlıq Qarabağ ayrıca bir bölgə kimi götürülüb həmin hesabatda və Dağlıq Qarabağ separatçılarını da qismən azad ölkələr siyasına salıb. Bu, tamamilə qərəzli bir yanaşmadır. Həm Dağlıq Qarabağda, həm Ermənistanda hərbi xunta hökm sürür. Belə olan halda həmin ölkələr təbii ki, azad ola bilməzlər. Biz əslində, mən istəməzdim Azərbaycan özünü Ermənistanla
müqayisə eləsin. Bizim daha güclü potensialımız var, bizim daha böyük imkanlarımız var ki, istər insan hüquqları sahəsində, istər demokratikləşmə sahəsində daha böyük uğurlara imza ata bilək və Avropanın, sivil dünyanın ayrılmaz öndə gedən bir hissəsinə çevrilə bilək. Lakin çox təəssüflər olsun ki, bu gün acı reallıqlar bundan ibarətdir ki, Azərbaycanda insan hüquqları total surətdə pozulur, vətəndaşların elementar hüquqlarına hörmət edilmir, siyasi baxışlarına görə vətəndaşlarımız illərlə həbsdə yatır, qondarma ittihamlarla istənilən şəxsi istənilən anda susturmaq bu ölkədə çox asandır. Bir məsələni də vurğulayım ki, bir yerdə ki, məhkəmələr azad deyil, bir yerdə ki, şəffaflıq yoxdur. Təbii ki, burada həmin yerdə demokratiyadan, ədalətdən danışmaq təbii ki, sadə löflük olardı. Azərbaycanlı gənclər demək olar ki, son vaxtlar ölkəni tərk etməkdə davam edir. İstər ali təhsilli gənclər, istər digər peşə sahibləri olanlar. Sizcə bu gələcəkdə Azərbaycan əhalisinin sayına, ümumiyyətlə ölkəmizin inkişafına necə təsir göstərəcək? Bu çox təhlükəli bir haldır. Çünki gənclərin ölkədən getməsi, ölkəni tərk etməsi ölkənin gələcəyinə vurulan ən böyük zərbədir. Biz dövlətimizi gənc nəsilə təqdim etməliyik, gənc nəsilə qoyub getməliyik. Amma bu gənc nəsil də bugün Azərbaycanı tərk edirsə, Azərbaycanda yaşamaq, Azərbaycanda kariyerə qurmaq, Azərbaycanda özlərinə gün güzaran qurmaq olduqca çətindirsə, təbii ki, gəncləri də anlamaq mümkündür. Təhsilli gənclərin xüsusən də dünya görüşə malik, sərbəst düşüncəyə malik gənclərin ölkədən tərk etməsi Azərbaycanda belə deyək ki, sərbəst düşüncəli insanların, özgür insanların sayının da azaldılmasına gətirib çıxardır ki, bu da nəticə itibarilə köləliyə aparır. Yəni siz fikir versəniz, görərsiniz ki, bugün Azərbaycan gəncləri işsiz, bugün Azərbaycan gənclərinin problemləri həll olunmur. Azərbaycan gənclərinə qeyri sağlam münasibət var, Azərbaycan gənclərinə qarşı ayrı seçkilik var və Azərbaycan gəncləri də özünü Azərbaycan cəmiyyətindən kənar tutur, kənarlaşdırılıbdır bir növ. Bir qrup yap ətrafında olan gəncləri çıxmaq şərti ilə digər müstəqil qruplarda, digər müstəqil gənclər və yaxud ayrı-ayrı təşkilatlarda, ayrı-ayrı siyasi çevrələrdə təmsil olan gənclərin nəinki perspektivi olmur. Hətta onlara qarşı çox ciddi represiyalar, baskılar həyata keçirilir. Gənclər təhsildə, digər sahələr, idman sahələrində, bütün həyatın bütün sahələrindən təcrid olmuş bir vəziyyətdə yaşayırlar. Yəni, söhbət nədən gedir? Söhbət müasir dövrün tələblərinə cavab verən təhsildən gedir. Söhbət sağlam rəqabətdə olan idmandan söhbət gedir. Hər tərəfdə olduğu kimi bu sahələrdə də qohumbazlıq, yerlibazlıq, müəyyən əlaqələr, müəyyən məsələlərə istinad, ayrı seçkilik təbii ki, gənclərimizin gələcəyə olan ümidlərini də belə deyək ki, öləzləyir. Siz təsəvvür edin ki, bugün gənclərin ən çox çətinləşdirən, onların həyatını çətinləşdirən məqamlardan biri də onların mənzil problemidir. Güya hökumət bununla bağlı hər hansı bir addım atmağa özünü göstərdi. Gənclərlə bağlı sosial layihələr həyata keçirmək, digər ipoteka kreditlərlə bağlı məsələləri gündəmə gətirdi. Amma siz görsəniz, bunların hamısı sadəcə sənəddə qaldı, sadəcə təbliğat maşınlarında qaldı. Əslində isə bugün gənclər var ki, 40-50 yaşına çıxıblar, belə deyək, artıq bunları gənc saymaq da çətinləşir. Onların çox ailə qura bilmir. Çünki işləri yox, ailələri, belə deyək ki, mənzilləri yox, gündəlik onların yaşayış minimum təmin edəcək vəsaitləri yox, qazanclar yox. Belə olan halda təbii ki, bu gənclər ya ölkəni tərk etməlidirlər, ya belə deyək ki, cinayət əməllərinə sövq olunmalıdırlar ki, özlərinin və yaxın ailəsinin dolanışığını minimum ehtiyaclarını ödəməyi bacarsınlar. Bu çox ciddi problemdir. Çox təəssüflər olsun ki,
hökumətin gənclərlə bağlı siyasəti bu gün sıfır dərəcəsində, sıfır səviyyəsindədir və bu tendensiya davam etməkdədir. Yeri gəlmişkən bir məsələyə diqqətinizi yönəltmək istərdim. Siz də yəqin şahid olmuşsunuz ki, hər il istər Amerikada, istər Rusiyada, istər qonşu Türkiyədə, qardaş Türkiyədə iş adamlarının, nüfuzlu iş adamları, milyarderlərin, milyonerlərin reyting cədvəli çıxır və onların illik gəlirləri və etkiləri barədə ictimaiyyət məlumatlandırılır. Amma Azərbaycanda indiyə qədər bir dənə rəsmi milyoner bir iş adamı qeydiyyata alınmayıb. Və indiyə qədər də siz baxın, Azərbaycanda bu qədər işlər həyata keçirilir. Bu boy belə deyək ki, böyük biznes şəbəkələrinə sahib insanlar var. Amma indiyə qədər həmin insanların heç birinin adı rəsmi qurumlarda çəkilməyib. Və hər birinin də arxasından çox təəssüflər olsun ki, iri ranklı məmurlar çıxır. Bunun özü nədir? Bunun özü korrupsiya məlidir. Bunun özü rüşvətdir, bunun özü qeyri-qanuni, çirkli pullarla əldə olunmuş vəsaitlərdir. Məhz buna görə də ölkədə rəsmi iş adamı yoxdur, rəsmi milyoner yoxdur. Amma milyonerlər, nəinki milyonerlər, milyarderlər də var Azərbaycanda.